Vasitovun parlamentdə iştirak etməməsi o parlamentə və Azərbaycan hökumətinə, dövlətə hörmətsizlikdən başqa bir şey deyil. Cəmiyyət gözləyirdi ki, Vasitovun səlahiyyətləri əlindən alındı, eyni zamanda deputat toxunuzmoxlar da ləğv ediləcəklər və etdiyi cinayətin cəzasını çəkil çəkilməlidir. Təəssüflər olsun ki, bu gözləntilər özünü doğrultmadı. O çıxdı ki, ki, birinci sualınızsa ki, kəndin adı niyə dəyişdirildi? Mən bunu demişəm. Biraz da daha ətraflı deməyə zərurət hesab eləyirəm. Bilirsiniz də Azərbaycanda biz <coughs> milli azadlıq hərəkatı başladı. 88-ci ildən Meydəm hadisələrlərlə başlayaraq Azərbaycanda bir milli azadlıq hərəkatı Sovet imperiyası ilə ölümdirim savaşına millət olaraq qatdıq. Bir tərəfdə milli azadlıq fədailəri, mənim təvrimizə desək azadlıq aşiqləri, bir tərəfdən də milli sadqımlar, yəni Sovet imperiyasına, Moskvaya löçərsilik edənlər bütün variantlara və üsullara əl atırdı ki, Azərbaycan xalqını necə Rus imperiyasının boyunduruğunda saxlasınlar. Və Naxçıvan yəni başqa regionlara nisbətən daha çox milli şura, milli düşüncüyə, milli vətənpərvərlik üstünlüyü yüksəkdir. Və o vaxt Naxçıvanda bizim kəndimizdə isə bəylərlə biz bir cəticiyik. Yəni. Bizim kəndimizdə 3 dənə tayfa oldu ki, İmumiyyətlə milli azadlıq hərəkatına qənim kəsildi. Yəni Sovet imperiyasının e, qoruyub saxlamaq üçün biri həmin Əsahəbbəylərin tayfası idi, biri Əli Həsənovun tayfası idi, bir də başqa bir o tayfa idi. Yəni bunlar milli azadlıq hərəkatına Nəyinçi dəstək vermədilər, qarşısında oldular. Biz 88-ci ildə meydan hadisəsindən öncə Sabir qrupun mən Naxçıvana getdim. Onda ilk dəfə Oktyabrın içində mən aclıq evrəni elədim burda imperiya qarşı. Nəzədə böyük bir rezonans yeni-yeni biz tanınırdıq. Yəni Naxçıvanda da mənim fəaliyyətim bilinirdi, Çəlləbeldə göstərdiyimiz fəaliyyət. Mən Naxçıvana getdim və Naxçıvan əhalisi demək olar ki, Bakıdan gəldiyim, burada da eşitmişdi. Çox böyük bir həyəcanla qarşıladı bizi çox, yüksək səviyyədə. Yəni mən açıq gördüm də tək elədir ki, bu tədbirlərin keçirilməsi Xalırzadəyə Ulu Türkiyə zəng elədim. Ki, bəs Xalı müəllim, gəl burada böyük ehtiyac var da, yəni Bakıdan gələnlərin sözünü eşitməyə. Xalırzadə rəhmətli idi ki, bəs mən komandirovluqca gedirəm. Sabir ilə əlaqə saxla. Sabir Ustuqhanov ilə, Rüstəm Bərlüdən ilə əlaqə saxladım gəldilər Naxçıvana. Təsəvvür edin ki, Əfətxanım bir gündə bütün Naxçıvan bizi elə bir ki, belə qeyri-adi bir ab havayla qarşıladı da, ordakı o ruh yüksəkliyi, milli azadlıq hərəkətinə olan sevgi, inam. Təsəvvür edin ki, bir gündə 4-5 yerdə biz elə ordu ki, tədbir keçirirdik. İsa Həbibbəyli ilə də Sabir Ustamxanım da, hətta dostluydu. Təsəvvür edin ki, axırı gəlmişəm. Təsəvvür edin ki, Sədərəyə o vaxtda Sədərə sərhəd bölgəsi olduğuna görə həssas səbədlər onda Kənd idi, hələ rayon deyildi. Şəhr rayonu tərkibində Kənd idi. Sədərəyə görüş vermişik. Yəni bütün orada dövlət hakimiyyət orqanları çalışırdı ki, bizim bu cəmiyyətlə görüşümüzün qarşısını alsın, bunları provokasiya eləsin, imkan verməsin də. Yəni hakimiyyət orqanları hətta çəkilirdi, çəkinirdi. Təsəvvür edin ki, cəmiyyətin bizə qarşı olan o sevgisini, inamını gördülər. Şahbuzda təsəvvür elin ki, biz Raykomun binasında tədvir keçdik. Yəni Raykom işçiləri belə bunun qabağını alamadı. Nəticədə təsəvvürə İsa Həbibbəyli demək e, elan vurmuşuq ki, sədrəkdə saat 4-də görüş keçiriləcək. E, elan da vurulub ki, Nəməddin Axlı, Sabir Üstəmxanlı, Rüstəm Beyrudo gələcək cəmiyyətlə görüşməyə. İsa Həbibbəyli başqa variant atmadı. Həmin günü Sabiri qonaqlığa dəvət elərcə dostluqla tədbiri pozsun. Sabir də mənə zəng elədi ki, Sabir indi hesablandada yazıbdı. Düzdür, sonra on geniş şəkildə işıqlandırır. Sabir də indi kənddə də Sədərək kəndini tanıyır. Halbuki Sədərək kəndi rayonun ən böyük kəndidir. Azqarı rayona bərabər əhalisi var. Yəni bu mənə xahiş elədi ki, tə mən getməyim. Da Süayb bəli mən dəvət edilib tədbirə. Getməyim? Yəni bu məclisə qonaqlığa təsir edib. Dedim Sabir bəy, getməsən sənə birməni alı şəkildə deyirəm bu şəkildə təcili ilə səmiyyətə deyəcəm ki sədər cəmaatına deyir mən üzürlü sayda desə xəbər nişi oldu problem oldu gəlmədi dedi müsahibə ilə araşdırmaya getdi gəlmədi bax belə deyəcəm Yəni bununla şantaj, şantaj elədim də? Yox, e, elan vermişik. Yəni söhbət ondan gedir ki, biz elan vermişik. Kənd əhalisi bizi gözləyir. İsa Həbibbəyli bu formada heç olmasa Sabirin tədbirə getməyin qarşısını almağa cəhd elədi. Sabir də bilir də mənim sərt mövqeyimi. Sabir çaresiz qaldı, getdik təsəvvür elə, getdik ki, bütün sədərək əhalisi, bəlkə 500-600 nəfər insan bizi kəndin ayrızında, yol ayrında gözləyir. Orda qurbanlar kesiblər. Sabirbəy dedi ki, mən indi bu hesab eləyib ki, indi bir kəpdir da, indi burada 100 nəfər, 50 nəfər olacaq, olmayacaq. Yəni bunu görəndə Sabir dedi, mən ömrüm bu sənə boşdiyam ki, sən mən bu Rusvaliyev falan çıxartdın da. Mən bilməzdim ki, bu səviyyədə millət burada sədərətdə insan bizi görə ən möhtəşəmdir. Nəticədən oldu. Gəldik öz kəndimizdə indi keçiririk. Öz kənddə həmin İsahəp bəyin dayısı məktəbin direktorudur. Təsəvvür eləyin ki, axırı işığı keçirtdilər. Bizim kənd başqa çara tapa bilmədilər. Məktəbin işığını keçirdilər. Məktəbin işığını keçidə biz qəzet yandıraraq, kəndimizdə qəzet yanma işığı ilə biz tədbir edib keçirdik. Səbəb budur bax. İsa Həbibbəyli milli azadlıq hərəkatında düşmən adam olub, milli anti-milli bir adam olub və heç bir zərə nə onun tayfasından bir nəfər milli azadlıq hərəkatında iştirak eləmiyib, nə Qaraqabğ döyüşlərindən, nə Naçivan müdafiəsində bunun nəslindən bir nəfər adam araçət olmurdu. Və o cümlədən Ayaz Mütəllibovun, Vəzirovun dövründə, bilirsiniz də, Heydər Əliyevə qarşı Moskvanın qarpsoyun göstərişi ilə Vəzirov ruxsuz olaraq göndərilmiş də ki, kampaniya aparsın. Yəni Naxçıvanda da Heydər Əliyevin nüfuzu böyük olduğuna görə, Naxçıvanda kimsə Heydər Əliyevə qarşı kampaniya apara bilməzdi. Ancaq bu tayfa Heydər Əliyevə qarşı kampaniyanda başını dayanıb. Bunun qardaşının oğlu oldu şeyin vaxtı, Ayazın vaxtında adını Ayaz qoydular. Anladınız biri Ayaz qoydu. Yəni bu Ayaz mütallib bu qədər sadiq adamdır. Ondan sonra da bizim 90-cı ildə ilk şəhid olubdu. Sədrləkdəki, Sədrləkdə döyüşlərdə şəhid oldu. Mənim iş yoldaşım olub, kətcimiz çox düzdü, sadə bir vətəndaşıdan da millətin xeyrinə yarayan, şəhərə yaşaya yarayan, çox vətənpərvər. Yəni ictimai işlərdə şoför, şoför idi. Şoför olmasına baxmayaraq millətin içində Bu adam şəhid oldu. Biz 91-ci ildə SSR-nin vaxtında təşəbbüs qaldırdıq. O cümlədən Heydər Əliyev də bu təşəbbüsü dəstəklədi. Kəndin bizi o vaxtda bizim elə bir şey Danız kəndi var da, biz bizim kəndimiz, öz kəndimiz Danız kəndi. Ağpaçayın qabağı kəsilibdi. Bizim o kənd qalıb suyun altında. Ona görə bu yeni kənd, yeni kəndə köçürür. O kənd yeni salınmış kənd idi. Kəndin adı nə idi? Yeni kənd qoydular, qəsəbə dedilər müxtəlifdə. Yəni köçsüz bir kənd idi. Yeni 70 875-ci ildə salınmış kənddir. Də. Yəni təzəkətdir. Və biz də onu fürsətdən istifadə elədik ki, onsuz bu qəcaq qəsəbə deyirlər, cəh yeni kənd deyirlər, müxtəlif ad. Təşəbbüs qaldırdıq, ilk şəhid olubdu. Təkrar edirəm, ilk şəhid olmuşdu ki, sadəcə də 2 nəfər 90-cı şəhid oldu və biz təşəbbüs qaldırdıq. Heydər Əliyev də bunu dəstəklədi. Bu kəndin adını dəyişdik, Şəhid Məmməd qoyduq. Böynəri sağ olsun <coughs> Heydər oğlu musabatda səsləndirdi dedi 2-3 il orada kəndin adı 291-ci ildə kəndin adı Şəhid Məmməd qoyulub 2002-də 11 il 11 il bu kəndin adı Şəhid Məmməd adın dəyişib. Həmin şəhidin adında. Bəli, İsa Həbibbəyli. Bir anlıq təsəvvür eləyin, yəni də bu rəsmi sənədləşdirilmişdi mə? Əlbəttə, bütün 2091-ci ildən 2001-ci ilə qədər doğulan bütün uşaqların pasportunda yazılıb. Nə sənəd varsa Şəhid Məmməd deyə yazılıbdı. Bunun hiyləgərliyinə bax ki təsəvvürlə bu öz vasitə sahibi ilə o cinayət əlaqəsindən istifadə eləyərək Rəmiz Mehdiyevlə burda cinayət əlaqəsindən istifadə eləyərək məs o şəhidinkən bu demişdi ki, nədir şoförün adına çən dolar? Nə olsun, sürz dolar. Şəhid yəni? Bu şəhiddir. Bə, bəli, hə, şəhid. bir anlıq təsəvvür elən ki, bax ən ucuqar birində sadəcə olaraq ən böyük mahiyyəti göstərən şey idi. Məsələn, bir Elə bir ki mübarizin adına kənd qoyulubdu. Mübarizin kətcisi də gəlir, qaldırır ki, bu şəhər mübarizin adına kəndləğv eləyək. Yəni bunu düşmən düşməliyi ilə edə bilməz. Bunun əlinə fürsət düşdü və həmin o cinayət əlaqəsinə girərək təsəvvür edin ki, 2001-də heyləgərcəsinə. Təsəvvüru güya universitetdə orada şey qapdı ki, ya adların bərp edilməsi, güya o toponimlərin, nə bilim, addan buca cüvə... bu ad altında bura da göndərib də saxta sənədlər qaldırmışam. Yəni bu göstərmir ki, Şəhidməmməd kəndinin adı dəyişilir, dan yeri qoyulur və göstərir ki, güya yeni kəndin adı, qəsəbənin adı dəyişilir. Və özü də bunu indi dan yeri bizim kəndimizin adı Şöynə kəndimiz adı Danzish kəndidir də. Danzish kəndidir. Hətta Bu Tanzih Qoyusadı. Yerdə hardasadan fikirləşər də indi insanın xatirəsi olur. Doğuldu kənd istəyir ki adı yaşasın. O kənd dağılıbdı və gətirdi özündən uydurma Dan yeri adında bir dənə o kəndin adını dəyişdi. Şəhət Məmməd sözünü oradan çıxatdı. Dan yeri adını uydurma bir ad qoydu. Hadisə nə çəkildə olur? <laughs> 2002-ci ildə. 91-ci ildə Şəhid Məmməd kəndi dəyişilib olubdu. SR vaxtda, SR vaxtda biz bunu dəyişdirmişik fətəziqlə, xalqın tələbiylə edilib. Nasuvan ali məktəbində də o vaxt Heydər Əliyev də dəstək verdi və 91-ci ildə kəndin adı olub Şəhid Məmməd. 2002-ci ildə İsa Həbibbəyli bütün imkanlarını səfərbarlığa alaraq nəticədə o kəndin adıl şəhid sözünü çıxartdı. Ən azı 11 ildən sonra. Bəli, 11 ildən sonra. Mən təsəvvür edirəm ki, bir anlıq təsəvvür 100 il keçəcək. 100 il keçəcək, ancaq bilinəcək ki, burada çoxumuz şəhid olub da. Bu Şəhid Məmməd nə deməkdir? Yəni bu, bu Naxçıvanın döyüşə döyüşünün tiltamizidir da, simvoludur. Bütün Naxçıvan Muxtar Respublikasında yeganə ad da ki, şəhid adı daşıyırdı bu kəndin adına. Bunun marağı nədir? Bəli, bunlar təsəvvür edin. Bax indi bizim o kəndimiz var da, Danız kəndi. Təkrar edirəm, mən doğulduğum kənd. O kəndin elə bir ki arpaçay dərə əsasında tikiləndə, o kənd qaldı suyun altında, kəndi köçürtdülər. İndiki həmin o Şəhət Məmməd kəndinə. O yeni kənd idi. O bir ilam məliyən düzü idi. Orda yeni salındı. Mənim uşaqlığım orada keçibdi. Yəni o kəndin ilk təməl daşı qoyulanda gözümüzün qabağında qoyulub. Danız kəndidə. Danız kənddə orada 2 dənə ocaq var. Bir əyib ocağı deyirdilər. Bir də qaraş deyirdik. Yəni orada necə asabi kəf kimi belə insanları apardı, qurban kəsirdilər. Səc ocaq kimi gəlir. Da ziyarətgah idi. Yəni Əyyəb ocağı, təkcə Əyyəb peyğəmbərin güya orada gedibdi, rəhmətə gedibdi. O bir ocaq idi. Təsəvvür edin ki, indi o bölgədə böyük bir ərazidir da. Arpa sahələri ki, kəsilibdi. Kilometrlərlə ərazidə hər hansı dəriyəçəsi yaranıb. Onun Vasif Qulubun dostunun dostluğu ilə or ortaqdır. Orda təsəvvür edirik ki, bütün təhsildə söhbət Naxçıvanın tək insanların şeynə zünüm eləmiyiblər çə. Adətə təsəvvür eləyin də dünyanın heç bir yerində qarmaqla balıq tutmaq yasaq olunmub. Yəni bu Arpaçay dəryasası orada tücübdi. Taha da gözəli insanlar gəldimisə, mən hər dəfə Naxçıvana gedəndə istisna sura getmişəm də kəndimdir. Xatirələrimiz var. Yəni təsəvvür eləyin ki, o kəndin Arpaçay ərazisi qapandı. Bunların çestilər özəl mülkiyyətində. Təsəvvür edin, nəfər gedib burada qarmaqla balı tuta bilməz. Bir nəfər gedib orada çayın göldə çimə bilməz. Vasib Tələbovun dostu, o mirzə deyirdilər. Soban idi. Onun oğlu ilə də ortaqdır. Burada da Vəsal oğlu bu bunlar elə bir imperiya yaradıblar ki, ya söhbət təkcə getmir ki, Naxçıvana bir iqtisadi imperiya yaradıblar. Bax bu Vəsal oğlu da Bakıda onların uzantısı var. Vəsal oğlanından ortaq, ortaqdır. Təsəvvür edin ki, balıq tutmaq yasaq elədilər insanlara. Ova getməyə, ov, of, ovçuluq sənəti dünyanın ən qədim sənətidir da. Yəni milyon illərin insanın ilk etdiyi Ov qadağan elədilər. Təbiətdən istifadə etməyi millətə yasaq elədilər. Təbiî sərvətlərdən insanları yasaq elədilər. Kimsə gedib tox ki, ovçulukdan tox ki, çəkili ovlurdu. Orda dağçı, şəhər, dağ keçisi var. Ova gedirdilər, ov mövsümünün açılmaqları. Bəli, özləri nə zaman istəsələr, nə vaxt istəsələr ov sezonudur, vaxtı mudumu, mövsümüdümü? ona baxmayaraq özləri istənilən vaxta gedirlər orada balıq da tuturlar ovdeli ilə ancaq bütün bir millətin haqqını əlindən aldılar. Orda qaraqacın suyunu çəkdilər, apardılar. Demək, bizim məktəb var idi, Danza məktəbi. Tsar Rusiyasının dövründə tikilibdi, qədim məktəbdir da. Təsəvvür eləncə o vaxtı Dərələz mahalının postu olubdu. Postun binası sonra bizim məktəbi idi. Yəni dedim ki, tarix abidədir. O məktəbin daşlarını söktülər, apardılar özləri neftikdilər. Yəni həmin Qaraqocun suyunu çəkdilər, indi orada hərbi hissə yerləşir. Mən hər dəfə gedəndə istisnasız elə ocağa getmişəm, öz kəndimdir. Yəni bir xatirələrimiz var. Arpaçanqırağa getmişəm. Hər adam ordan orda, orda propisku ilə buraxırlar. Yəni kim üçün bir xüsusi icazə almalısan ki, o zonəyə keçəsən. Yəni bilirsiniz, bu heç bir məntiqə sığmır. Heç bir o indi məsələlərini qaldırmışıq da, məsələn, bu müzakirələr gedir. Səbəb nədir? Millətə qarşı olan zülm ortadan qatmalıdır. Bu kəndin adı qaytarılmalıdır.